Öten gün seher saatlerinde Bahçeşehir'in Nizami rayonu Çobanzade Küçesi bina 71 menzil 86 ünvanında yaşayan 2006 yıl tevellüdlü Memmedova Medine Zamal kızı itkin düşüb. Nizami rayon polis idarəsinin 24. polis bölməsindən verilən məlumata görə bununla bağlı Mədinə Məmmədovanın valideynləri ərizə ilə müraciət ediblər. Yanvarın 12-də səhər saatlarında itkin düşən 2006-cı il təvəllüdlü Məmmədova Mədinə Camal qızı tapılıb. Nizami rayon polis idarəsinin 24. polis bölməsindən verilən məlumata görə 14 yaşlı Mədinə Məmmədova ailəsinə təhvil verilib.